Belçika vətəndaşı Yves Bouvet'in başçılıq etdiyi Böyük Britaniyanın Peaky Rees klubunun 33 nəfərlik səyyah qrupunun Cəbrayıl rayonuna səfəri baş tutub. Beynəlxalq səyyahlar Xudafərin körpüsünün yerləşdiyi ərazidə olublar. Qonaqlara tarixi abidə haqqında ətraflı məlumat verilib. And it's the first time here in Azerbaijan. Mən Niderlanddan gəlmişəm. Ölkəniz həqiqətən də çox gözəldir. Görməli, mənzərəli yerləri çoxdur. Əsasən, səmaya ucalan dağları məni valeh edir. Azərbaycana nə vaxtsa yenə gələcəm. İşğaldan azad edildikdən sonra burada həyata keçirilən işlər sadəcə insanı heyrətləndirir. So I've been to Azerbaijan before. Bundan əvvəl Azərbaycanda olmuşam. O zaman Formula 1 üçün Bakıya gəlmişdim. İndi Qarabağa səyahət etmək. Hərbi əməliyyatdan sonra dövlətin burada quruculuq işlərini görmək üçün yenidən buradayam. Hər şey çox gözəldir. Füzuli aeroportunda olduq. Həmçinin çoxlu gözəl, yeni tikililər gördük. Hazırda isə Xudafərin körpüsündəyik. Səyyahların növbəti dayanacağı Füzuli olub. Onlar işğal dövründə Ermənistan ordusunun ərazinin mina və partlamamış döyüş sursatları ilə çirkləndirməsi barədə məlumat verilib. Daha sonra Anama məkdaşları ərazidə aşkarlanan mina və partlamamış döyüş sursatlarının zərərsizləşdirməsi prosesini həyata keçirib. Peaky Rees klubunun rəhbəri Yves Bouvet Qarabağa ilk səfəri ilə indiki gəlişini müqayisə edərək, 2 il ərzində bərpa quruculuq işlərində böyük irəliləyişlər olduğunu bildirib. Bugün biz Şuşa şəhərində olduq. Şuşaya ilk səfərimi 2022-ci ildə etmişəm. Həmin vaxt çoxlu dağıntılar var idi. Bugün Şuşada yeni tikilləri görmək olduqca heyran edicidir. Biz həmçinin Füzuli və Ağdam şəhərlərində də olduq. 2022-ci illə müqayisədə burada böyük işlər görülüb. Keçmiş məcburi köçkünlərin qısa zamanda öz dədə-baba yurtlarına qayıdışını təmin etdiyinə görə Azərbaycan hökumətini alqışlayıram. Qeyd eləyək ki, Peaky Rees klubunun təşkil etdiyi səfər çərçivəsində 12 ölkədən, o cümlədən Birləşmiş Ştatlar, Avstraliya, Belçika, Böyük Britaniya, İsrail və Niderlanddan bir qrup səyyah Qarabağ və Şərqi Zəngəzura gəlib. Ümumilikdə dünyanın əsas beynəlxalq səyahətçilər klublarının 2020-2024-cü illərdə Qarabağ və Şərqi Zəngəzura 11 dəfə səfəri təşkil olunub. Bu səfərlərdə 50-dən artıq ölkədən 400 nəfərdən çox beynəlxalq səyahətçi iştirak edib.